Oğul, Ramiz Mehdi'ye babak kandidatski yazdı. Ben sana sual veririm. Bilmiyorum. Ramiz Mehdi'ye babak doktorski yazdı. Onun vaktim oldu ya yazmaya. O hava akademik seçildi. Bu bizim çoğumuz orada öyle güzel alimler var. Yazıklar işleyebilmiyorsun. Ben yakışı tanıyorum onların içerisinde. Büyük dünyada alimler var. Onları işlemeye koymuyorum. Bu benim adamımdır. Benim adamım ne de? İneğe derler bu benim ineğimdi. Bu ineğin yeğesi kimdi? Bu itin yeğesi kimdi? Adamın da yeğesi olara. Bu ülke neye çevrildi? Bak ki. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlayıram. Efirde ben Şam Emin sizinleyem. Konağım ise hürmetli, herkesin sevimlisi olan tip bilimleri namzeli Reşit Mahmud oldu. Reşit Məlim, hoş gördük sizi. Hoş gördük. Teşekkür ederim. Reşit Məlim, xeyli vaxtdır sizinle görüşmüyük. Bu müddət ərzində ölkədə ve dünyada bir sıra hadiseler baş verdi. Bilirsiniz ki, yeni il başlayandan beri ilk olarak bağlaşma prosesi başladı. Öten ilde doğrudur bağlaşma prosesi geçmişti. Ancak ilin ilk günlerinden un ve çöreğin kıymeti kaldırıldı. Ardınca ise etin kıymeti bağlaşıbdı. Hazırda hükümetin bu attığı adımları nece kıymetlendirirsiniz? Əhalinin bugünkü sosyal durumunda bu bağlaşma kararı ne derecede doğrudur sizce? Oğul, bu açık deyirəm, bir səqiqəti deməliyik. Mən siyasetçi deyiləm. Mən ne iktidar da deyiləm, müxalifət də deyiləm. Ortada həqiqəti deyənəm. Mənim öz düşündüyüm sözləri deyirəm. Bu koronavirus dünyanın ekonomiyasını, oğul, iqtisadiyyatını çöktürüb. Bu bağlaşma gözlənilirdi. Bəlkə de hələ bundan qabaq olacaqdı bu bağlaşma. Bunun karşısını almak da gayrimümkündür. Çünkü ona göre ki, bilirsen doların kıymeti de getkide bağlaşmaya başlayacak. Çok ülkelerde bağlaştı. Türkiye'de bilirsin lira ne kadar aşağı düştü ve onlarda da vaziyet ne kadar çetindi. Başka ülkelerde de, tehcir bizde yok. Her yerde bu olup. Ben böyle hesap edirim ki bu koronavirüsün zaten ya belasıdır. Ama yaxşı olardı ki devletimiz bunu nəzarətdə saxlayıdı, kontrolda saxlayıdı. İnsanların vəziyyəti çox aşağıdır. Xarici ölkələrdə maaş çox yüksəkdir. Onların qazını da artırmaq olar, işığını da nə bilim, nəyini də. Amma bizdə isə insanların maaşları çox aşağıdır. Maaş aşağı olduğu üçün insanlara bu qədər əziyyət vermək olmazdı. Ona görə də prezident düzdür, yanvardan sonra artım elədi bəzi doğrudan da maaşların artırılması, o cümlədən əmək haqqının və bir də pensiyaçıların əmək haqqını artırdı. İndi mən deyə bilmərəm ki, o artım bunu kompensasiya eləyəcək. İnanmıram eləsin. Gene de insanların vəziyyəti ağırdı, çətindi o. Reşmal, doğrudur, prezident təqaüd ve emek haklarını müəyyən kadar artırdı, ama siz de qeyd edirsiniz ki, bu bahalaşma insanların sosial durumuna cevap vermir. Ama biz bir şeyle nezər salmalıyıq. Bizim kent təsərrüfatında illerdir çok büyük milyardlarla vesayet deyirdim ki, yatırım koyulur. Maraqlıdır ki, kent təsərrüfatımız niye inkişaf etmiş? Niye biz taxıl istehsalı aşağı səviyyədədir? Buğda idxalı yüksək səviyyədədir? Bilirsiniz ki, Prezidentin Ukrayna'ya səfərindən sonra Ukrayna'da torpaqları icraya götürüp taxıl ekmek için razılıq elde olunub. Siz bir dünya görmüş adamsınız, təcrübəli adamsınız. Azərbaycan torpaqları taxıl ekmek için yararlı değil mi? Veyahut koyulan bu investisiyalar bu torpaqların səmərəliliyi için niye istifadə olunmuyor? Bilirsiniz necə doğru. Birincisi her bir iş için o sənəti bilen adam koymalıdır oraya. Deyir, Avropalılar niye qabağa gidir? İşi iş bilene tapşırırlar, olur orada. Bizde ise biz bir görürsen fizika müəllimini getirip kent təsərrüfatı nazirinde bir vəzifə verirler. Ne bileyim matematikanı kurtaranı bir vəzifə verirler. Veya başka sənət yararı gelip orada vəzifə verirler. Onlar hiç buğdanın belki taxıl bitkilerine neler ait onları bilmirlər. Yaxşı olar ki, İlmi tədqiqat institutları var, bizim taxılçılıq institutu Bəli. var. O institutla birlikte kent təsərrüfatı
Nazirliği əlaqə saxlasın. Bizim böyük torpaqlarımız var, böyük sahələrimiz var. Orada elə buğda yetişdirmək olar nətər. Adicə mən öz rayonumdan götürürəm, mən Gədəbəydəyəm. Gədəbəydə spor deyilən bir yer vardı oğlum. Bir də oradan keçib gedirdik, bir də baxdım yeri alıblar, kartoşka ekiblər. Bilirsən nə qədər kartoş, 3 hektar alıblar, dərədən də su gedir, yağış yağmanda da o suyla belə çiləyən əzalı yüksək məhsul almışdılar. Daha çox getdim 30 hektar alıblar. Bax bizim indi kənd cəmatda torpaq bölürlər, bizim özümüzün 1 hektar yerimiz var. Nə əkən var, nə biçən var. Nə məsələ, insanlar bilirsən tənbəlləşiblər, kənddə də qocalar qalıblar əsasən, cavanlar hamısı şəhərə gəliblər, iş yerləri olmadığı üçün, maaş ala bilmədiklər üçün. Bizim torpaqlarımız çox yararlıdır, çoxlu taxıl da əkmək olar, biçmək də olar, yaratmaq da olar. Bilirsən nəsə, bunlar düz yoluna qoyulmalıdır. Kənd təsərrüfatı nazirliyinlə, məsəl üçün taxıl artırmaq istəyən taxılçılığın üstü var. Onlar gedib elə taxıl əkməlidirlər ki, orada insanlarımıza nədir, 10 milyon əhalini saxlamağa nə var ki? Əslində, buğda istehsal olunur kifayət qədər. 1,8 milyon mənim bildiyim qədər rəşməlim. Ancaq istehsal olunan taxıl buğda keyfiyyətsizdir. Ancaq yem üçün istifadə olunur. Bunu keyfiyyətli istehsal etmək olmaz mı? Yox, ona görə də sortlar var oğul. Ayrı-ayrı sortlar var. Azərbaycan torpağına yararlı sortlar var. Onlardan istifadə olunmalıdır və yüksək keyfiyyətli taxıl əldə olunmalıdır. Siz nə danışırsınız? Onu elə-belə hazırlayırlar, hamısı Basməmməd Əliyev yem üçün hazırlayırlar. Maraqlıdır, yem üçün hazırlanan taxıl kifayət qədər varsa, niyə ətin qiyməti qalxır o halda? Ətin qiymətinin qalxması da insanlarda bir narazılıq doğurur. Ətin qiyməti oğul, gərək malqara saxlanılsın. Azərbaycanda çoxlu qoyun sürüləri var idi. Sovet dövründə. Onda hər adamın malı, inəyi, qoyunu vardı. İndi bütün örüşlərin hamısını yiyələniblər, ayrı-ayrı məmurlar, torpağı alıblar, meşələri alıblar, heç kəsə icazə vermir oraya malını aparsın. Ona görə mal saxlayan yoxdur, qoyun saxlayan yoxdur, ona görə ətin qiyməti bağlaşmalıdır. Gedin, Türkiyədə də bu problem var. Türkiyədə ətin qiyməti ən bahadır. Niyə? Onlar gözəl, meşəli, gözəl zadlar var. Onun otlarını özləri piçmirlər, ha kişi. Onlar samanı, nə bilim mən nəyi, otu Bolqaristandan gətirirlər. Baha qiymətə ona görə də malın qiyməti nə olacaqdır? Ətin qiyməti baha olacaqdır. Başa düşdün mənim isə, yəni malın yemini Bolqaristandan alırlar, ona görə onlarda ət bizdən qat-qat qiyməti yüksəkdir. Rəşid müəllim, bayaq da qeyd etdim. Müstəqil ekspertlərin qeydlərinə görə müstəqillik dövründən bəri Azərbaycanın iqtisadiyyatına, kənd təsərrüfatına daha doğrusu 60 milyarddan çox vəsait sərf olunub. Əgər bu xərclənən vəsait səmərə vermibsə, bu qədər vəsait niyə boşuna xərclənib o zaman? Oğul, onu kənd təsərrüfatı işçisinə verir sualı. Mən əslində ona verməlisəm. Mən kənd təsərrüfat işçisi deyiləm. Mənim öz düşündüyümü deyirəm. Bax ki, yəni bunlar bizdə torpaqda yararlıdır. Bu da toxumları seçib gətirib yaxşı toxum səpmək lazımdır. Hər torpaq üçün ayrı-ayrı, bilirsən, onun tərkibini öyrənir o torpağın. Həm də o buğdanın, elə buğdalar var ki, uzundur onun zadı. Deməli, sümbülü yuxarıda, elə buğda var, boyu aşağıdır. Elə yer var ki, aşağı boylu buğda əkmək lazımdır. Elə yer var ki, yuxarı. Onların hamısının mənası var. O torpağı qiymətləndirib, onun elmə əsası olmalıdır. Əsassız əkirlərsə, elə olacaq da. Elə pambıqla bağlı da bir geriləmə qeyd olunub. Bugün açıqlanan məlumata görə Azərbaycanda pambıqçılıq istehsalı hər hektara görə aşağı düşüb. Bununla əlaqədar Türkiyə nümayəndə göndərilir. Yəni bu qədər kənd təsərrüfatına sərmayə qoyulursa, biz niyə yenə bu kənd təsərrüfatı aşağı səviyyədə qalmalıdır? Ümumiyyətlə, bu kənd təsərrüfatı naziri İnam Kərimovun fəaliyyətini necə dəyərləndirirsiniz? Vallahi mən onu kənd təsərrüfatı işçisinə ver o sualı. Mən deyə bilmərəm onu. Çünki mən nə qədər taxıl istehsal edirlər, nə qədər kartoşka istehsal edirlər, nə qədər başqa arpa və s. Onları mən bilmirəm.
Onu kent təsərrüfatı işçisinin birini çağır, ondan sorur, siz neyle məşğulsunuz ve niye bu belədir? Onlar cevap versin. Kent təsərrüfatı nazirinin bir köməkçisini çağır, mabinini çağır, ondan soruşun. Çok xahiş edirəm. Yaşmalım, bayağı da qeyd etdim, ölkəmizdə insanların sosial durumu aşağı düşmək üzrədir. Bu bağlaşmadan sonra da insanlar kəskin yoxsullaşmağa doğru gelirler. Ailələr sıxılmaz vəziyyətdə yaşayırlar. Bilirsiniz ki, ilin əvvəllərində Qazaxıstanda çok büyük ciddi fəlakətə səbəb oldu bu itiraz aksiyaları. Orada da mayı qazın artmasına göre insanlar küçələrə axışdılar. Ancaq bununla əlaqədar Azərbaycanda bəzi ziyalılar, tək-tək istimaiyyət nümayəndələri hökumətə səslənirlər ki, qiymətləri aşağı salın. Buna baxmayaraq hökumət qiymətə aşağı salmaq istəmir. Sizcə Azərbaycan hökuməti bu baş verənlərdən bir nəticə çıxartmalıdır mı? Bizdə də bu etirazlar alovlanarsa gəlir. Ayol, əgər bizdə də yuxarı daha qaldırılsa, mən inanmıram ki, insanlar mütləq üsyana gedərlər, belə şeylər olmamalıdır bizim ölkəmizdə. Buna nəzarət olmalıdır və insanlar o dərəcə çatdırılsa, mən çox qorxuram. Burada Azərbaycanda üsyan olmamalıdır. Onlarınki nə? Getdilər, çağırdılar rusları, getdilər. Nə? Xeyir mi verdilər? Yox. Onların məqsədi başqa şeydir. Təbii ki, xeyir vermədilər. Dövlətçilik üçün ciddi zərbə vurdular. Çox zərbə vurdular. O Tokayev rus təbiətlidir. Özdə Rusiyana yaşayıb, Rusiyanın KGB-si olub, nə bilim, xaricdə səfir olub. O Rusa qulluq eləyən adamdır. Nazarbayev də milli adamdır. Nazarbayevi aradan çıxartmaq məqsədi güdürdü bunların hamısı. Bir güllə ilə iki dovşan vurdular. Həm Turan dövləti yaradırdılar orada, Asiyada. Həm Turan dövlətinə qarşı bir ziyan verdilər bu ruslar. Həm də eyni zamanda Nazarbayevi araladılar, Tokayev'e verdi. Demə Tokayev birbaşa Rusun adamıdır və Rusiyanın deməli neynəcək. Onlar özləri, xalqı özləri bilirlər onların. Onlar onu xain adlandırırlar. Azaq xalqının düşməni adlandırırlar Tokayevi. Məndən biram o uzun müddətdə geçsin. Zorla adamı orada saxlaya bilməzlər. Nə Rusiya saxlaya bilməz. O xalq da çox diribaş xalqdır. Yəqin ki, onlar öz normal nəyini qoyar. Bilirsən, ətərdə ol. Bu ölkədə yaxşı quruluş olmasa, yaxşı qayda qanun olmasa, yaradılmasa, insanların yaşaması üçün, insan gülər üzlə yaşamırsa, oğul, o ölkə dağılacaq. Nə bilirsən, polislə saxlamaq olar, nə başqa dövlətin köməyinlə saxlamaq, mümkün deyil belə şeylər. Bilirsən, bu demokratik ölkə yaradılmalıdır. Demokratik ölkənin yaranması ölkənin inkişafına səbəb olacaq. Elə bizim də bu baş verənlərdən hökumətin dərs çıxarması lazımdır mı? Sizin cavabınız olmalıdır. Bəli, mən belə hesab edirəm ki, bizimkilər də bunları anlamalıdırlar, başa düşməlidirlər. Allah eləməsin bizdə elə şeylər olsun. Onlar deməli əmr veriblər, heç Allahın əsker gələndə kimsə xaricdən gələn əsker, stoy, striliyat budur. Yəni, dayan, öldürəcəm deyirlər. Bunlar heç onu demədən güllələyiblər, qırıblar. Mindən çox adam qırılır. Yalanla deyirlər 140 nəfər, 149 nəfər belə. Yalan şeydir. Çox adam ölüb. Çox adamlar özlərini öldürüblər dar. Milli adamlar özlərini öldürüblər. Polislər özlərini öldürüblər. Rəşid müəllim, siz bayaq qeyd etdiniz ki, bu artım qiymətlərin artmasına cavab vermir, əmək haqqı və müavinətlərin artması. Vermir, əlbəttə ki vermir. Bilirsiniz ki, ölkədə kifayət qədər işsiz insan da var. Bəli, var, çoxdur. Bu işsiz insanlar bu artımların müqabilində nə etməlidir, qiymət artımının müqabilində? Bilirsiniz ki, işsizliklə bağlı sığorta haqqı da düzgün ödənilmir insanlara. Bəli, insanlar məşğulluq idarəsində müraciət edir, ancaq heç müraciətləri düzgün qarşılanmır. Bəlkə də il ərzində bir 3000-5000 adam işsizliyi üzrə sığorta haqqı alırmı, almırmı təxmin? Bəli, həqiqətən. Yəni bu işsizlərin nəzərə alınıb alınmaması necə olmalıdır, bu məsələlər necə tənzimlənməlidir? O, qanun olmalıdır hər şey üçün. Bilirsən, İngiltərə niyə inkişaf edib? İngiltərə ona görə inkişaf edib ki, oğul, adicə gəmidə gedirlər, ha? Gəmidə deyirlər, içimizdə ağıllı kimdir? Deyir, bu filan kəs ağıllıdır. Bunu kapitan qoyur. Hamda onun sözünə tabi olmalıdır.
öldürsə də qaldırsa da əsaslandırıb deməlidir ki, bax bu yolla getsək biz düz yol gedəcəyik. Oğul, bilirsən insanlar bu vəziyyətə çox pis düşüblər. Azərbaycan acınacaqlı vəziyyətdə yaşayır bəzi insan. Bəziləri mən açıq deyirəm insanlar. Mən sizə açıq deyim ki, bu eynişliyinə sual verirlər necə yaşayırsan. Deyir, bilirsən mi ki, yuxarıdakılar, yəni pulu çox olan adamlar yaşayırlar. Orta bablar şikayət edir. Və kasıblar, mən isə həməşə şükür oxuyuram, şükür edirik, Allah şükür, nəxs çörək tapdıq bir damcı. Bu insanlar oğul, belə idarə etmək düzgün deyil, mənə elə gəlir ki, düzələcək bizim ölkəmiz deyilə belə deyil, bizim ölkəmizin, bizcə oğul, o məmurlar karobkalara yığıb saxlamasa yaxşıdır, investisiya qoysun, o da gəlir gətsin. Manat, bir ildə bir manat pul gətməlidir oğul. Yığılığı pulları da xaricə daşıyırlar. Xaricə daşıyırlar, ondan sonra burada saxlayırlar. O nəticədə neçə illərdir 20 milyarddan yuxarı qalxmırdı. 1-27 milyarda qalxıb bizim büdcəmiz. Dollarla hesablasaq çox kiçik büdcədir aslında. Kiçik, nə büdcədir? Məsəl üçün, İsrailin 7-8 milyon əhalisi var. İsrailin 125 milyard evrodur, dollardır büdcəsi var oğul. Baxın, Almanya 60 milyon, 70 milyon əhalisi var. Almanyanın büdcəsi 1 trilyon 300 milyard evrodur. Nereden geldi? Onlar oturuşuf dövlətdirlər. Sen niye bak hiç görürsen mi? Almanya bir şehir yazsınlar Almanlar. Almanya, ay Fransa, ay İngiltere. Biz ne deriz? Azərbaycan, Azərbaycan de yana yana danışırıq. Çünkü bizim torpaqlar gedib həməşə. Getdikçe eləcə 5-6, bir kümə də, bir şəhər də, 5 şəhər də qalıbsa da elə deyir, Azərbaycan hələ yaşayır, qorxmayın, yaşayırıq biz də. Özümüz özümünə təşkilini veririk. Yəni pafosla danışırıq da. Bəli, yalnız oğul, lisan ətərdir, Azərbaycan çox yerinin altı da qızıl, üstü də qızıl olan bir ölkədir. Normal bir, bu ölkədə biz normal bir cəmiyyət quranmadıq. Normal bir insanlara başa... Nə mani olur Rəşim əllim, niyə qura bilməyik? Nə mani olur oğul? Düz adamlar həməşə məhv olunur. Bax, hadisə bir şeydir. Cavan vaxtım idi mənim, o Sadiq Ətəndi vardı. Bunu, bu müxalifət jurnalına redaktoruymuş. Bir də görüşdük, elədik. Mən də düz danışıram, belə, bu görür ki, mən elə düzünə qulu hər şeyi deyirəm belə. Bu qorxur. Mənə bir poema yazmışdı, iki sətir yadımdadır. Deyirdi, Rəşid müəllim, meşədə ağacın düzünü kəsirlər, qorxudan ağaclar o birləri əyri cücərir. Mən onu başa düşmürdüm, indi başa düşürəm ki, düz adamı öldürürlərmiş. O cücərən də ölməsin deyir, nə qayırlar, ağacı kəsməsinlər deyir, əyri yürübdür ki, kəsməsinlər. Yəni, oğul, bizdə ədalət olmalıdır, vicdan olmalıdır. Türk başqa insanlardan fərqlənən bir millətdir. Türkdə vicdan var, ədalət var, haqq var, dürüstlük var, oğul. Sən biləsən ki, hələ yer üzünün ən böyük filosofu deyərdim ki, Hegel, 203 yıl bundan qalxı bilirsə nə deyib? Deyib, dünyanı idarə etmək üçün bir padşah seçir, onu da Türk qoyun onun başında. O Türk ədalətlə, vicdanla, haqla, dürüstlüklə idarə edəcəkdir. Niyə demir, dözü Alman idi, Hegel deyib, Alman qoyun, İngiliz qoyun, nə bilim o biri, Erməni qoyun, Rus qoyun, niyə demədi oğlu? Çünki onların hamısı yalan-yalan şeylərdir, yalan danışırlar, oğul hamısı. Yalan hökumətdə, Amerikasından tutmuş, İngiltərə, Fransası, hamısı. Amma yalan... cəmiyyətlər üçün ədalətli hökumətlər. Bəli, onların qanunları var. Çünki qanun cəmiyyətləri üçün, yaşamaları üçün xüsusi qanunlar var. Amma bizdə qanun işləyirmi? Yox. Mən müdürəmsə, mən məmuramsa, mən nə desəm olacaq. Elə deyil axı. Bir nəzarət yoxdur, bir onun üstə... Bəs bu halda qanunları niyə qəbul edirik, Rəşim əllim? Kim qəbul edir o? Parlament oturan deputatlar. Yazıqlar, onlar eləcə qol çəkirlər, səs verirlər. Onlar qanun mu qəbul edir? Xaricdən gətirirlər bir qanunu. Öz xeyrlərinə yazırlar qanun. Rəşim əllim, bayaq dediniz ki, bizim torpağın altı da üstü də qızıldır. Amma acından da ölürəm. Burada məntiq varmı?
Təbii ki, məntiq var. Harada var mı? Olmamalıdır. Əslində, nəticə məntiqsizlikdir. Yerin altı da qızıldı, üstü də qızıldı. Acından ölürəm bu yerdə yaşayıram mən. Elə sözümü ona gətirirəm ki, neftin qiyməti bu günlərdə 92 dollara keçibdir. Ay maşallah. Yəni, Azərbaycan büdcəsində də 2022-ci ildə neftin qiyməti 45 dollardır nəzərdə tutulub. Yəqin məlumatlar var. Bəli. Yəni, çox böyük məbləğdə artım var büdcədə nəzərdə tutulan. Bu artan pullardan niyə uşaq pul vermək istəmirlər? Bilirsiniz ki, ötən ilin son ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ölkədə demografik vəziyyətin yaxşı olduğunu, uşaq pulunun verilməsinə ehtiyac olmadığını qeyd etdi. O 45-ci ilə kimi bu vəziyyətin stabil olduğunu bildirdi. Yəni, sizcə bu demografik vəziyyət yaxşıdır mı? Yox, oldu. Sahil Babayev, əvvəla deyim ki, düzəltmək istəyir. Bir şey deyim məsələn. Sahil Babayev düzeltmelidir. Bizim çok insanlar var rüşvet verip de özlerini yalan sağlam adamdır. And olsun Allah. Pensiyalılar. Bunlar olmalıdır. Ama Sahil Babayev o qurunun yerine de yaşı da yandırır. Eğeri kesik adamlara el adam var hakikaten onlara düşür. Onları da incidirler. O incidilməməlidir. Yəni, insanı dövlətimizə qarşı, prezidentimizə qarşı qoyurlar, oğul bundan. Elə bilmə o düzəldir, yaxşıdır. O, oradan nə qədər adam kəsir. O hansı adamlar kəsilməlidir? Doğrudan da qeyri-qanunu sağlam adamdır, ona nə veriblər? Qrupa veriblər. O qrupalar hamısı ləğv olunmalıdır, düzgünlük olmalıdır. Amma yenə də o... Məsəl üçün, bizim vətən müharibəsində əyağı kəsilənlər, qolu olmayanlar, onlara da əziyyət verirlər. Onlar yazıqlar, küçəyə çıxırlar. Siz görürsünüz nə qədər bizim nələrimiz var. Şəhid anaları var, küçəyə çıxır, nə bilim mən, qazilərimiz var. Əyağı yoxdur. Reaksiyalar keçirlər. Bunu biz görürük. Amma olmamalıdır. Onlar olmamalıdır. Onu tez həll edib o normal adamların normal pulunu vermək lazımdır. Mənə elə gəlir ki, büdcəmizdə pul çox az da yox. Büdcə azalıb, müharibə pul deməkdir. Bilirsən ki, Napolyon deyiblər müharibə üçün nə lazım deyil, müharibə üçün üç şərt lazımdır. Birincisi pul, ikincisi pul, üçüncüsü yenə də pul. Pul büdcədə yoxdur, hamısını dağıdıldı, silahlar alındı, belə şeylər alındı, bunlar hamısı ilə pulsuza vermirlər o milyardlar. Silahlar alındı doğrudur ama bələ, bələ. Məmurların milyardları da hesabı yoxdur. Onu da eləmək lazım. Bu ölkə düzəlməlidir oğul, xeyri yoxdur. Heç haraya gedirlər, geçsinlər, uzun çəkə bilməz. Bu ölkə məmurlar başa düşməlidir, bəzi məmurlar. Prezident təhdi, mən inanmıram, hamının... Nə bilir burada biz nə iş görürük prezident? Nə bilir o oradan? Rüşvəti alırlar və əziyyətini prezident çəkir. Hər şey prezidentin boynuna qoyulur. Mən prezidenti tərifləmək fikrim deyil. Prezident nəzarət qrupu yaratmalıdır. Yaxşı adamlardan, düz adamlardan ölkə dağıdırlar, ölkəni dağıdırlar. O. Mən hətta bir dəfə demişdim ki, Azərbaycan xalqını Xəzər dənizinin balığınla saxlayaram. Hani heç Xəzər dənizinin balığını yiyibsəm sən heç? Xeyr. Siz o məsələyə cavab vermədiniz o sualıma ki, Rəşim əllim, uşaqlara bu neftin qiyməti bu qədər bahalaşır. Uşaq pulu verilməlidir mi? Sahil baba bilsə nə deyir? Adam çoxalar birdən deyir. Çox doğarlar arvadlar uşaq pulu verilsə. Həsən millətim çoxalır daha yaxşı. Bunlar oğul, düz argument qoyanmırlar. Uşaq pulu verilməlidir. Bütün dünyada dünyanın qanunu var. Dünyanın hər bir ölkəsində uşaq pulu verilir. Hər bir ölkə daha. Kim olur olsun. Bu uşaq pulu uşağın sağlamlığı üçün 18 yaşına qədər onun inkişafı üçün verilir ki, uşaq, oğlan uşağıdır, bu canlı olsun, yaxşı yesin, yaxşı gəlsin, sağlam olsun, böyüsün, o sənin kalaşını, qovunu tuta bilsin. İndi bax 18 yaşlı uşaqlar var, cılız uşaqlar var, o kalaşını, qovunu tuta da bilmirlər. Boydan kiçikdilər, biri qozbeldir, biri hərəsi bir şeydir. Yəni, bunun səbəbləri kasıbçılığın səbəbidir, oğul. Varlı adamla oğlu nə boyda görürsən, yaxşı yiyir, içir, kefilir. Yəni, bunlar hamısı, uşaq pulu, çox, mən bu barədə çox danışmışam oğul. Uşaq pulu, əgər bizim imkanımız yoxsa, əgər bu dövlətin imkanı yoxsa, dövlət başqa bir varlı dövlətə məktub yazır və Birləşmiş Millətlər Təşkilatına verir və oradan nə qədər uşaq varsa o uşağın pulunu verilməlidir. Başqa dövlət verə bilər bizim uşaq pulumuzu.
Anlayabilirsin ne deyilen? Tabii. Yani özünün imkanı yok deyilen devletler var, kasıptı. Bizim kimi yerinin altında üstünde kızıl değil oğlum. Hem de her yerden neft çıkmır. Onlar uşak pulu veremirler. Onlar olsak Birleşmiş Milletler Teşkilatı'na yazırlar ki bize uşak pulunu vermeye imkanımız yoktur. Uşağın siyasını verirler ve uşağın siyasi kadar da başka devlet ona pul verirler. Eğer yoksa bu ne diyeyim? Ahı var. Başkasına yazanmazsan sen Birleşmiş Milletler Teşkilatı'na mehtip yazanmazsan. O pulun demeli arkasına geçenler var kimse burada. Neyse var. Verin de şu uşak pulu verilmelidir. Mütlek olmalıdır. Öleşmeli, başka bir meseleye dikkatinizi çekmek istiyorum. İnsanları bu yoksullaşmadan, bahasılıktan narazı olduğu kimi, en zamanda ülkede söz ve ifade azalığından da narazı insanlar var. Ekseriyet demeyi olan narazıdır. Bilirsiniz ki, öten yıl dekabrın 1'inde Fevraliler Bağı'nda keçirilen aksiye zamanı tanınmış muharifetçi Tofik Yakuplu dövülmesiyle alakadar sosyal şebekede ve medya organlarında foto ve videolar yayılmıştı. Ancak üzerinden bir müddet geçenden sonra bu günlerde Başprokurorluk malumat açıkladı ki o öz özünü deyip. Yani sizce o öz özünü deyebilirdi mi? Onun görüntüler sizi bunu demeye esas verir mi? Vallahi bu ülkede ne baş verir, ben utanırım demeye de. Prokuror öyle söz deyirse, benim daha ona sözüm yoktu. Bu indi kulağı alsın. Bu ne hadiseler deyirler, bu terter hadiseleri. Evet. Onu tezden eleme için deyir, bir muhalefet deyip bunu, ona göre eleme istemirler. Ne muhalefet deyip, ülkede düzgünlük ortaya çıkmalıdır. Hürmetli prokurorumuz, aziz prokurorumuz, çok isteyirem ben size, Allah sizi korusun. Adalet namına ele cümle işletmeyeyim. Öz özünü dövüp de ayıp değil mi bu söz deyirsiniz siz? Ayıp değil mi? Jandarma ülkesidir, nedir bu ülke? Polis dövsün, gözünü karartsın, ne? Ayıptır. Bunun cinayeti var, aparın salonda mı damda tutun. Dövme inadı. Hangi asırda yaşıyorsun? 20. asır olduğunu bilir mi sen bu polislerin? Ayıptır böyle şeyler. Özünü dövüp bile cümle işletmeyin. Çok hayır ederim. Siz yalancı bir prokuror adı kazanarsınız onda. Ayıptır. Ben meslehet görmürüm bir aksakal kimi, sizden, sizi çok istiyorum bir prokuror kimi, Respublikanın adaletli olmanızı istiyorum. Ve böyle cümle işletmeyin, halkta ikrah hissi yaradar. Devlete karşı pis mineyalar yaranar. Hiç kes size inanmaz. Ben öyle desem ona hiç kes inanmayacak, ayıptır böyle şeyler. Adam eğer cinayeti varsa, cinayet mecellesini tutun basın. Ve geçsin türmede yazsın. Dövme nedir? Aleyhine hemen böyle şeyler. Reşmelim, öyle bu meseleye bazı deputatlar da don giyindirirler ki hemen Tofik Yakuplu öz özünü deyip. Bilirsiniz ki deputatlar aslında vatandaşlar tarafından seçilmelidir. Bu cür deputatların bu fikirleri seslendirilmesi ne demek olur? Yani ümumiyyətlə bu adamlar milletin vəkili olmağa layıqdırlar mı bu cür düşünce sahipleri? Valla bu cür düşünce sahiplerinin vekil olmağa hiç Azerbaycan vatandaşı olmağa layık değiller. Eğer onu kim deyipse bilmirəm de. Sizden eşidirəm ilə deyiblər. Öz özünü döyüb bu dəlidir mi, başqaraqdır mı, dünya görüşsüzdür mü, savaşsızdır mı? Ben o Yakuplu'nu tanımıram həqiqətli. Şəxsən görməmişəm ama sosial şəbəkələrdən eşidirəm. Belə şeyler ikrah hissi oyadır cemaatda. Aziz insanlar, düz yolunuza gelin, başka argument tapın. Böyle argumentlerle siz halkı özünüzden döndürürsünüz. Ben size, ben açık deyirim, bir defa kızım orta mektepte okuyordu. Deputatlar neyse danıştılar. Evet. Kızım dedi, ay papa, onun neyine baksın? Dedim, deyir, ay papa, sen dolar kim danışsan, kapını açmaram sana. O kadar adaletli daha. O ne danışır? Ağzına gelen şeyleri danışır. Ne de danıştılar, yediler, içtiler, öldüler ve gittiler. Ve biz de, siz de öyle gideceğiz. Ayıptı da. Ayıptı, vallahi ayıptı. Öz özünü döyüp ne de? Başka argüman tapın. Başka argüman tap, küçeden giden bir adam döydü. Ya başka bir şeydi. Yalan da açıcam bir yalan da yukarımdan deginen. Öz özünü döydü ne de?
Bu qəti ola bilməz. Belə şeylərlə siz bütün xalqımızı, dövlətimizə qarşı qoyursunuz. Bu həqiqətdir. Və bütün insanlar daha sizə inanmır. Yalancı bir dövlət olduğuna inanırlar. Yalancı məmur olduğunuza inanırlar. Ayıbdır belə şeylər. Rəşməlim, elə bu söz və ifadə azadlığından söz düşmüşkən, bilirsiniz ki, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev noyabrın 30-unda Qara Heybət poligonunda baş verən qəza ilə əlaqədə Osman Qızı TV-də çıxış etmişdi. O bildirmişdi ki, sağ qalan iki pilotun bu qəzadan sağ çıxması mümkünsüzdür. Yəni, bunu bir təxribat olduğunu bildirmişdi. Bundan sonra isə artıq onun həbsinə qərar verildi. Bu adi bir sözə görə, bir partiya sədrinin bir ehtimalına görə onun həbs olunması nə dərəcədə doğrudur sizcə? Valla, məndə bir ikrah hissi yaradır. Mən Əli Əliyevi çox yaxın tanıyıram. Hər ikimiz bir universitetdə işləyirik. Çoxlu münasibətimiz var. Özdə mən də hətta ona həmişə demişəm ki, baxa, o küçədə gedən adamın sözlərini desən, mən səndən razılaşmayacam. Sən o sözü deyinən ki, düzgün yazılmış olan şeyləri deyinən, dokumental mi deyin hər şeyi, yalan şeyləri orada ya dövlətə qarşı, dövlətə ya qarşı deyirsəniz, mən sizlə salam verməyəcəm. Bu söhbətimiz olub onunla ikimiz arasında. Çünki o adam bu ölkədə ay ol, müxalifət olmalıdır ay insanlar, ay məmurlar. Müxalifət olmalıdır. Olmayacaqsa bir dəfəlik deyim, müxalifət yoxdur. Tam çıxsın, geçsin, öz işində alınla da. Müxalifət var, bilirəm elə müxalifət var, sizi təbliğ edir. Bəli, eləsi də var. 3-4 dənə sözünü deyən adam var. Onlardan biri də Əli Əliyevdir. Əli Əliyevi, and olsun Allah, mən dərindən tanıyam. O adam dövlətini, dövlətçiliyini, millətini sevən dünyada ikinci adam tanımıram. And olsun Allah. Mən sizə həqiqəti söyləyirəm. Sizə, sizin işinizə yaramırsa, əziz məmurlar, sizə yaramırsa, sizə yalan lazımsa, o başqa sözdür. Xahiş edirəm, sözə görə insanı tutarlar mı? Əmələ görə tutarlar. Mən də deyə bilərəm ki, oradan düz, bax, o vertolyotdan adam təsadüfən diri də qalar. Buradan bir samaliyyot getdi Ermənistana kömək eləyində, onun içində maşını da aparırlar, maşının kabinkasında qalıb, bir adam salama çıxılmışdı. Yüz neçə adam ölmüşdü, bir doğumun da ölmüşdü, yadına gəlirmi? O samaliyyot dağılıb, parçalanıb, onun içində bir adam salama çıxılmışdı. Yadına gəlirmi? Bu vertolyotda da ola bilər. Amma onun fikridir, ola bilər ki, o deyir ki, bəlkə bir ilə yerdən, 300 metrdən vertolyot üçün doğrudan da inanılası deyil. Bir də yalan deyib, bir dəfə də bu yalan deyib, min dəfə siz yalan deyirsiniz, bir dəfə də bu yalan deyib. Bunun üstə adamı tutarlar. Başqa argumentiniz varsa tutun, çox xahiş edirəm, təvəqqə edirəm. Əgər bunu mən bu sərhəd qoşunlarının idarəsinin rəhbərinə xüsusi örmətim var. Mən sizdən xahiş edirəm, təvəqqə edirəm. İkincisi, o ərizə yazanlar ki, bunu tutdurublar, onlardan xahiş edirəm, təvəqq edirəm. Üçüncüsü, məhkəmədən ayıbdır məhkəmə, ayıbdır. Siz hörmət qazana bilməyəcəksiniz bu ölkədə, bu xalqın içində. Mənə deyirlərsə, mən bunu vur, sən onda türk oğlu türk deyilsən. Sən haqqı deməlisən. Əziz məhkəmə, yalvarıram sənə, belə şeylərin üstə adamı tutmazlar. Bəlkə sənə zəkaz verirlər, tut, başqa argument tapın, gedin onun o qədər bəlkə səhvləri var ki, gedin orada axtarın, orada tutun onu. Söz deməyin üstə adamı tutmazlar. Belə qanun yoxdur. Sözə görə adam tutursa, bu siyasi məhbusdur. Ölkədə ola bilərmi? Demokratik ölkə deyirsən axşamacan ağzında. Qəti ola bilməz. Əyəmləri, mən açıq deyirəm Şama müəllim, and olsun Allah, mən onu dərindən tanıyıram. O qədər, bəlkə 3-4 dənə yaxşı müxalifətçilərdən biridir. Bu adam səhvləri deməlidir. Səhvsiz ölkə yoxdur, səhvsiz dövlət yoxdur, səhvsiz insan yoxdur, səhvsiz məmur yoxdur, səhvsiz məni qədər səhv eləyən adam o qədər mən səhv edirəm ki, səhvi düzəltmək lazımdır ki, ölkəmiz inkişaf eləsin. Onu da deyən müxalifət olmalıdır. Bu da düzgün müxalifətdir. Vallahi çoxu, bəzi müxalifətçilər açıq deyirəm, onlardan pul alırlar və susurlar.
Ama bunlar halkını, ben açık deyirəm, bu ülkede el-Aliyev kadar vətənpərvər, el-Aliyev kadar vətənini sevən, el-Aliyev kadar halkını sevən, dövləti və dövlətçiliyini sevən və öz də prezidentin həməşə, mən açıq deyirəm, biz açıq danışırıq, elə bilməyin, biz ziyalıyıq. Həməşə deyir ki, biz istəyirik ki, bütün hər şeyi bizim prezidentimiz yerinə yetirsin. Biz də ziyalı kimi daim onun arxasındayıq və bütün insanlar da sizə, neyəcək, sizin tərəfinizə çəkəcək. Amma belə şeylər, Yaqublu öz özünü döydü. Nə bilim mən, bu filan, bu ayıbdır. Məhkəmə sistemində bu şeylərin olması çox qəbul olunmazdır, demək olar ki. Çox xahiş edirəm. Yalvarıram siz, bu ölkəni hara aparırsınız? Bu vətəni hara aparırsınız? Bu vətən həm də mənimdir. Sizin haqqınız yoxdur belə dələsizlik edəsiniz. Başqa qüsuru varsa, aparın, tutun, salında mı bəli? Mənim təqsirim var, məni də tutun, aparın, salında mı? Söz deməyin üstündə, həqiqəti deməyin üstündə adam tutub apararlar. Ayıbdır. Ayıbdır, bu dövləti hara aparırsınız? Mən çox, çox pis olmuşam ondan sonra. Mən açıq deyirəm, sizdən xahiş edirəm. Mən onsuz da bunu prezidentimizdən xahiş edirəm. Və prokurorumuzdan, Respublikanın baş prokuroru, çox xətirini istədiyim bir adamdan xahiş edirəm. Onu başqa şey üçün tutun, başqa argument qoyun tutun. Və o ərizə yazanlar var ha, onlara da ay ol, sizə də yaxşı deməyəcəklər. O sözün üstü onu tutsalar, sən, onun uşaqları var, dörd uşaq var. Sənin ayıbdır belə şey eləməyə oğlum. Allah var, bir Allahını, yanılma, Allahını yadına sal, gör düzmü hərəkət edirsən. Siz ərizənizi geri alın, təvaqqı edirəm, xahiş edirəm. O vətəndaşlardır ki, onlar ərizə yazıb veriblər oraya və ona kim də məcbur edib ərizə yazdı mən, ondan da xahiş edirəm. Təvaqqə edirəm, Əl-Əliyev elə belə adamdır, yaxşı adamdır. O dövlətimizin tərəfində olan, xalqımızı çox sevən, dövlətçiliyimizi çox sevən bir insandır. Sizi istəyən prezidenti həməşə biz söhbətində deyir ki, valla dedim, tapına dedim, bizim prezidentə dən bəlkə yaxşısı hələlik çıxmıyıb ortalığa. Mən görəmirəm hələ kim ola bilər. Amma bu prezident eləsin. Amma bu prezidentə məmurların çoxu insanları prezidentin əleyinə qoyurlar. Qəsdən edirlər. Öz-özünü döydü nədir? Belə ayıb şeylərdir. Və yaxud da bu Əl-Əliyev kimi insanı tutmaq mı olar? Bir baxın insansınız, siz onu tutmaq olar mı? Nə edir? Dövlətçiliyə nə ziyan vurub? Xalqa nə ziyan vurub? Prezidentə nə ziyan vurub? Sizin üçün sizə açıb ki, bəsdir, pulları yediniz, dağıtdınız, bölkəni dağıtdınız, talan elədiniz. Onu deyir, mən də deyirəm. Mən də tutun, aparım, onun yanına qoyun. Gülləliyim. Əgər biləm ki, and olsun Allaha, dövlətə və dövlətçiliyə qarşı olub Əl-Əliyev. Və yaxud da mən hər hansı bir qardaşım, və yaxud da oğlum, mənim dövlətim olmuyor, çətinliklə qazanmışıq bu dövləti və dövlətçiliyi. Mən yenə deyirəm, niyə Almanya, İngiltərə olar qışqırmır, biz Azərbaycan, Azərbaycan deyin qışqırırıq. Ona görə ki, oturuşmuş dövlətimiz olmuyor, quranmadıq biz, bir cəmiyyət qura bilmədik, bir normal dövlət qura bilmirik. Məmurlar hərəsi bir tərəfdən dağıdır, prezident də təhd orada bilmir nə qarşı. Hərəsi bir ölkəyə işləyirlər. Biri Rusya işləyir, biri İrana işləyir, biri Turana, mən danışdırmayın hər şeyi. Ölkə düzəlməlidir, başqa şey, başqa yol yoxdur, insanlar, qayış edirəm, ədalətlə, vicdanla yaşayır. Yoxsa o pulla qarnı cırılsın, nə qədər, bir mədən var, 3 litrdən artıq heç nə tutmur, ay evin yıxılsın. Ha nə olsun, yedin, şırlaq attın, yattın və öldün, getdin. Belə olmaz. Dövlət başqa şeydir. Dövlət təmiz olmalıdır, saf olmalıdır, onun qanunları olmalıdır, qanunlar işləməlidir. Hərə bir vəzifə verirsən, elə kristalda oturan kim, bura mənimdir, elə bir dədəsindən qalıb bu kristalı. Ayıbdır belə şeylər. Mən prezidentdən xahiş edirəm, təvəqqə edirəm, mən inanmıram onun suçu olsun. Əl-Əliyevin suçu yoxdur. Ola bilər ki, adamdır, nəsə səhv eləyir. Amma bu, bax bu şeyə görə, vertolyotdan düşən mənə elə gəlir ki,
oradan düşer salamat kalmaz bu söze göre tutulursa ben tamamen onun aleyhineyim. Prezident size karşıdır mı? Bütün insanlar, bütün insanlar size karşı olacak onda. Ve devlet, kanunsuz devlet diyecekler. Bu devlet düzelemir diyecekler. Haksız devlet diyecekler. Onun hepsini diyecekler. Ve ben de neyse bilirim onu. Düzgün yolla gitmek lazımdır. Başka yolumuz yoktu bizim. Ben tevakkül edeyim. El eleyim. Bırakılsın. Kahiş edeyim. Onun o söze göre tutmak onu olmaz. Günahtı, ayıptı. Ve onda demeli burada devlet yoktu demekti. Bu demek ki burada kanun yoktu demekti. Ele kanun var ki mi? Ben böyle hesap edeyim ki adam. Ben de demişim ki o olabilir ki oradan adam diri kalmaz. Olabilir. Bunun özünün ver siyasıdır. Buna göre adamı tuturlar ha. Böyle şey olar. Yok eğer başka benim devletime karşı bir söz deyipse ben özüm elimle gülleleyerim Aliyev'i. And olsun Allah. Eğer o halka karşı çıkırsa ben özüm ona tüm cemaatin karşısında ağzıma geleni diyerim. Bütün özle bir başa diyerim özle. O öyle adam değil. O ne danışır danışsın kanunu şeyleri danışır. O kalan şeyleri bilmirəm. Olabilir başka yerde nesil danışır onu bilmirəm. Ama ben onu yaxşı tanıyıram. Ali Aliyev kadar temiz, saf, pak insan yoktu. Bizim institutumuzda işleyir, münasibetimiz var. O devletimizi de, devletçiliğimizi de, halkımızı da seven ve prezidentimizin de arkasında olan bir insandı. Ben bunu belə bilirəm. Eğer prezident sizin arkanızda olanlar tutulursa koy tutunlar. Öğretim Ali, dediniz ki prezident tekdi, teklenib. Bəli. Ancaq əksər məmurları prezident özü təyin edir. Bilirsiniz ki bu günlərdə elə sərəncam verdi. Abşeron İcra Hakimiyyətinin başçısı İradə Gülməmmədovanı vəzifəsindən azad etdi və eyni zamanda Nərmanov rayon İcra başçısını həmin İradə Gülməmmədovanın yerinə təyin etdi. Yəni bir yer dəyişmə baş verdi. Bəli. Bunu isə insanlar sosial şəbəkədə yaxşı qarşılamadı. Belə ki insanlar bunu kadr islahatı yox, yer dəyişmə hesab edir. Yəni uzun illərdir Nərmanov rayon icra başçısı da vəzifəsində idi. Yəni bu halda bu yer dəyişmədən biz nə qazanırıq? Bunu prezident deyirsiniz təklənib, bəs bu yer dəyişmə niyə baş verir? O yəqin ki orada yaxşı işdir. Mən bilmirəm və tanımıram. O necə işlədiyini də bilmirəm. Bizim Gədəbəy rayonunun icra başçısı vardı. Onda o şəhidlər ailəsinin hamısı o cinazənin altına girir də ki. Haqqı deyək, düzünü demək lazımdır. O nə iş görüb, mən bilmirəm, orada o qədər işlər görüb, Gədəbəyimi o qədər gözəlləşdirib ki, and olsun, Gədəbəyə özü bir putqalardan idi. O düzəltdi. Orada bir qız qalası var, gözəllik rəmzidir. Oraya yol mu çəmini, çək kilometr meşənin içindən, əkşindən, oraya at zorla gedirdi. Düz oraya qədər yol çəkdirib. O yüzden təsəvvür ilə girən ki, orada bir mağarası şəhər olub ömür bizim eradan əvvəl. Orada kustarının, o 9000-ə qədər əhalisi olub onun. Özünün rəhbəri olub, onun uçuqları qalıb. Qədimi bir şeylər, bir nələr qalıb orada. Oraya yol çəkib turist üçün yaratmaq üçün. Bunu tərbilərlər, bunu tanıyırım. Onu tanıyırım, amma bu nərbaş, amma o. Dəyişməsi kadr islahatıdır. Yox, kadr islahatı deyil. Kadr islahatı bunu çıxardır, yerine başkasını koymaktır. Köşkte oynamaktır, buradan bura koymak, buradan bura. Onda oğul, belki kadri yoktur, çatışmır, bilmem. Bunlar oğul, bizde qohum bazdıq, yerli bazdıq, iğrençdik, sabahlı sabahsız olmasın, getirip nedir? Mesela için həkimliyə gətirib başqa bir sənətkarı qoyurlar və yaxud da ki, kənd təsərrüfatına gətirib prokuroru qoyurlar, millisi qoyurlar. Bu, ona görə də axsir işlər. İki iş bilənə tapışırmaq lazımdır. İndi nədir o? Mən yalanla onu pisliyim, yalanla ona qarşı durma o düzgün deyil. Onu bilmirəm necə işləyir o adam. Amma onu bilmək lazımdır ki, necə eləyir eləsin, kadri bu qoyursa, bu da tələb eləməlidir. Əvvəllər bilirik kim qoyurdu da. Əvvəllər kim gətirib qoyurdu deyirdi, onu qoyurdular. İndi özü, bəlkə indi elə adam
ya tapanmırlar ya koyanmırlar ya o yaxşıdır mı bilmirəm, ona görə deyə bilmərəm oğluna. Hansı kriterilərə görə icra başçısı qoyurlar onu bilmirəm mən. Rəşim əlim, başqa bir məsələ ilə bağlı da diqqətinizi çəkmək istərdim. Yəqin bu günlərdə bilirsiniz, Tarix İnstitutunun direktoru Kərim Şükürov istifa əzəsi yazıb və bugün yayılan məlumata görə onun istifa əzəsi qəbul olunmuyor. O bunu akademiyanın prezidenti Ramiz Mehdiyevə etiraz olaraq qeyd etmişdi ki, istifa verirəm. Maraqlıdır ki, akademiyada nə baş verir? Yəni, həm onun istifa etməyə məcbur edirlər, artıq ərzəsini isə qəbul etmirlər, onun işini davam etdirməsini istəyirlər. Niyə bu hallar baş verir? Oğul, Ramiz Mehdiyev bax kandidat çıxı yazdı. Mən sənə sual verirəm. Bilmiyorum. Ramiz Mehdiyev bax doktor çıxı yazdı, onun vaxtım oldu yazmağa. O havaq akademik seçildi. Bizim çoxumuz orada elə gözəl alimlər var, yazıqlar işləyə bilmirsə, mən yaxşı tanıyıram onların içərisində. Böyük dünyada alimlər var, onları işləməyə qoymurum. Bu mənim adamımdır, mənim adamım nədir? İnəyə deyərlər bu mənim inəyimdir, bu inəyin yəsi kimdir, bu itin yəsi kimdir, adamın da yəsi olar ha. Bu ölkə nəyə çevrilir, bak ki. Adamın özü, mənim üçün dünyada iki cür insan var. Yaxşı adam, pis adam, nankör adam, əclaf adam, satqın adam, pis adam, millətinə qarşı olan adam, dövlətinə qarşı olan adam. Budur, belə olmalıdır. Savadına görə, qanacağına görə, əxlaqına görə, işinə görə, qabiliyyətinə görə işə qoyarlar adam. Oğlum, Ramiz Mehdiyev hava akademik olub. Haradan oldu akademi? Mənə deyim, onu oraya koydular, o da istediğini eləyir o. O da insanları, savadlı adamları sıxır, onlar da deyir bununla. Mən açıq deyirəm, el adamları əlin altında işləsəm, mən də istifa verirəm, çıxıb gedirəm. Mən el adamın altında nə ki, elm nədir, o nə bilir ki elm nədir? Havaq gördü elmi. Həməşə başda durub və Rus nə deyib, onu eləyib və bizə qarşı da millətimizə qarşı olub bu həməşə. Heç vaxt bizim millətə, dövlətə və dövlətçiliyi saxlamayıb o. Elə yer gəlmişkən, Rəşim əlim, Akademiyanın İşlər İdarəsinin keçmiş müdürü Elton Məmmədov bu məsələ ilə qədər öz fikrini mətbuatda bölüşüb. O bildirib ki, Akademiyanı xilas etmək lazımdır. Akademiyanın başında dövlətin inkişafını istəməyən adamdır. Yəni, bəli. Sizcə də Akademiyanı xilas etmək lazımdır mı? Sizin elə özünüz də bunu vurguladınız. Ki, o adamın akademik dərəcəsində səviyyədir. Bak, bilmirəm nədir. Bax, bilirsən, Ramiz Mehdiyev Heydər Əliyevlə dəşdir. Heydər Əliyev, Ramiz Mehdiyevi gətirməkdə üzr istəyirəm. Bəlkə səhv eləyib. Bax, bu zadla İlham Əliyev də onu saxladı, bəlkə səhv eləyib. Mən açıq deyirəm. Mən görsəm, prezidentlərin də səhvlərini demək lazımdır o. Mən də səhv eləyəndə, mən də deyim. Bu Ramiz Mehdiyev oğul bir dənə qələm alıb oraya zad yazanmaz o fəlsəfə elmləri doktoru. Mən ona fəlsəfədən sual versəm, heç nə bilənməz. Gəlib onu başa qoysan, bilirsən ətəri. Çox üzr istəyirəm. Dəvəni nəyin quyruğuna bağlamaqdır bu. Mən başa düşdüm oğul. O qədər savadlı adamları gətirib kimi quyruğuna bağlayırlar. Bu düzgün seçim deyil. O işindən azad olmalıdır və o bizə çox ziyan vurur. Orada bir dəstə var, onlar doğrudan da bizə işləmir, onlar Rusiya işləyirlər, onun başında da Ramiz Mehdiyev durur. Mən açıq deyirəm. Rəşim əlim, elə akademiyadan söz düşmüşkən bir neçə gündür sosial şəbəkədə bu hörümçək sözünün Azərbaycan dilinin orfoqrafiya lüğətində olmamasından bağlı müzakirə gedir ki, bu söz spider sözündən əvəz olunub. Nə sözündən? Spider. Sosial şəbəkədə yazılanları deyirəm. Sonradan bu məsələyə bir aydınlıq gətirildi. Həmin hörümçək orfoqrafiya lüğətində olmadığı üçün artıq bugün qərar verilib ki, Azərbaycan orfoqrafiya lüğəti yenidən nəşr olunacaq. Bir sözə görə, bu alimlərin diqqətsizliyinə görə təzədən bir orfoqrafiya lüğətinin nəşr olunması doğrudur. Ümumiyyətlə, bu alimlərin diqqətsizliyi yoxsa savadsızlığıdır? Oğul, mən sənə bir şey deyim. Bizdə sən bilirsən ki, İş biləni vəzifəyə qoymurlar. İşi bilməyən adamı gətirib qoyurlar vəzifəyə.
bilirsen nətədir. Hörümçək torunu jel bilmirlər, elə alim var ki, hörümçək toru nə olduğunu bilmir. Mən baxmamışam, oxumamışam onu düzü. Sosial şəbəkədə rast gəlir. Bəli, çox ciddi müzakirə olunur, insanların bir lağ obyektinə çevrilib, alimlərin... Lağ obyektinə yox, bizim Azərbaycan Dili İnstitutu var, Azərbaycan Dili İnstitutunun akademikləri var, özlərini həməşə döşlərinə döyürlər, onlar həll edib ortalığa çıxartmalıdırlar. O bitdi. Daha bunu cəmaatın, insanların müzakirəsinə verməyin əhəmiyyəti o dilçilik institut var, böyük nizamı adına dilçilik institut. Onun böyük professorları var. Onlar həll eləməlidir, mən yox və sən də yox. Öşmən, başqa bir məsələyə diqqət yetirməyinizi xahiş edirəm. Xatırlayırsınızsə, ötən ay şəhid general Polat Həşimovun anası Səməyə xanım mətbuata çox ciddi bir sensasiyon açıqlama ilə çıxış etdi. O, oğlunun ölümündə hazırda qərargah rəisi olan Kərim Vəliyevi ittiham etdi və ümumiyyətlə də ona qarşı Müdafiə Nazirliyinin diqqətsizlikdə susladı. Sizin bu açıqlamadan sonra bir video çıxışınızı gördüm. Orada qeyd etmişsiniz ki... Bu açıqlamadan sonra yox, mən qabaqca çıxış eləmişim onu. Orada qeyd etmişsiniz ki, satqınlar var, Səməyə xanım düz deyir. Bəli, Səməyə xanım düz deyir, ay ol, qulaq az. Yəni, ümumiyyətlə, mənə maraqlıdır ki, Polat Həşimov sizcə satqınlığın qurbanı oldu, yoxsa necə? Bəli, 100% satqınlığın qurbanı olur. Mən deyirim, mən də tutun aparım. Oğul, bax, o Lələtəpə alınması, Talış kəndinin alınması 2016-cı ildə aprel döyüşlərində onun çox böyük əməyi olub. Bu, amma, bax, bu zadın Polat Həşimov oğul bilirdi ki, satqın var. Satqının da olduğu, bax, bunu mən Elçi Bəyin dilindən eşitmişəm. Elçi Bəyin dövründə hələ. Hələ daşaltı əməliyyatı oldu ki, ha, yadına gəlir mi Şuşada daşaltı əməliyyatı? 42 bizim əskərimiz öldü. Elə yaxşı da hazırlaşmışdılar. Onda Nəcməddin Sadıqov qərargah rəisi idi. Bax, dedi ki, Əbülfəz bəyə dedilər ki, nə üçün bu adamlar qırıldı? Biz axı məxfi getmişdi, heç kəs bilmirdi. Dedi ki, bizim içimizdə satqınlar vardı, o adamları satan Nəcməddin Sadıqov. Rus qoymuşdu, heç kəs də çıxarda bilmirdi ki. Sən bunu bilirsən, yoxsa yox. Bunu, bax, mən sənə açığını deyim. Bu, hələ nə vaxtdan deyilir. Bu, özü də bilirdi ki, satqın var Polat Həşimov. Hələ orada bilirdi. Bax, bu zat, adı nədir, Nəcməddin Sadıqov oğul, bu Türkiyə gələndə deyir, üzr istəyirəm, çox üzr istəyirəm millətimdən, xalqımdan. Deyir ki, gedin, arvadınızı da Türkiyə verin. Bunu Rus qoyub, Rusun adamıdır bu, qardaşım. Özü də məqsəd nədir? Türkiyədə oxuyan, hələ Elçi Bəyin dövründə göndərilən adamlar, 62 adam bir, 200 adam da bir. O 62 adamdan biri də Polat Həşimov olur. Onlardan qalıb cəmi 3 nəfər. Məqsəd onları sıradan çıxartmaq idi olur. Türkiyədə təhsil alan zadlar. Və onun əleyhinə idi Nəcməddin Sadıqov və onun kimi Rus başlıları olur. Məqsədləri də budur. Bunu da elədilər. Bir-birimizə düşmən kəsilmişik, oğul. Gətirirsən bir adamı qoyuraya başa, bu da set yaradır, bütün hamısını sıradan çıxardır, məminir o. Mən inanmıram ki, o təzə qoyulan adı nədir dedin? Kərim Vəliyev. Kərim Vəliyev tanımıram mən. Mən onun, inanmıram ki, o satqın olsun, o qadındır, kimsə alladı buna deyib. Burada satqın bircə nəfərdir, o yuxarıda duran. O da Nəcməddin Sadıqovdur. Polat Həşimovun ölümündə onun əli var. 100%. Niyə Polat Həşimov onun əmrinə tabi olmurdu, getmirdi? Niyə? Burada nəsə var, araşdırmalıdır. Araşdırın mənə deyin, görüm, niyə bunu baş qərargahın rəisinin əmrinə tabi olmur? Sən kimsən tabi olmursan? Başa düşürsən oğul. Burada nəsə var. Bunu araşdırmaq lazımdır.
Katalonya Sistemi Oylamasının istifa verdiğini demişti Polat Eşmov'un ölümünden bir neçə gün önce. Həmin ərzənin araştırılmasını tələb edildi. Ancak müdafiye nazirliği bunu niye araştırmı? Bu mesele ile bağlı bu açıklamadan sonra da bir istimaiyyata açıklama verilmedi. Görən doğrudan var mı? Deyirlər, nə bilim, bir dəfə də bunun Zbanyasını alçaldılar. Yine Nəcməddin Sadıxov kimi. Dəqiq bilmirəm oğlum. Dəqiq gerek gedirsən, yoxlayasan, biləsən. Yalan danışan deyiləm mən. Deyə bilmirəm onu. Rəşməlim, bugünlərdə bir Azərbaycan dövləti üçün əhəmiyyətli olan bir məsələyə diqqətinizi çəkmək istərdim. Bilirsiniz ki, son günlər, daha doğrusu son vaxtlar Türkiyə ilə Ermənistan arasında münasibətlər normallaşmağa doğrudur. Artıq fevralın 2-sində İstanbul-Yervan aviareysinin açılması planlaşdırılır. Bununla əlaqədar bir sıra həm Türkiyə tərəfdən, həm Ermənistan tərəfdən açıqlamalar var. Bilirsiniz ki, Azərbaycan, Türkiyə, ümumiyyətlə Ermənistan arasında bu üç dövlət arasında ədavət uzun illərin ədavətidir. Yəni, bu münasibətlərin normallaşmasına ümid etmək olarmı ki, bundan sonra doğrudan da biz ermənilərlə bir mehriban qonşuluq şəraitində yaşayacağım. Ermənilər nə sonra heç nə elə bilməz, ərif yox olacaq ermən. Oğul, bilirsən, Qaraçın dövləti olar mı? Təbii ki, yox. Hərəsi bir dərdə yox, qətiyyən ola bilməz. Qurum yarada bilmiklər. Dövlət ola bilər mi ermənin? Olmaz onu. Polfos kim? Bax necə İsrail Amerikanın polfosudur o. Bax bu Ermənistan da Rusiyanın polfosudur. Yəni onlar yaradıblar özlərini. Amerika Orta Asiya, Orta Şərqi nəzarətdə saxlamaq üçün onları yaradıb. Bu da Zaqafqaziyanı əldə saxlamaq üçün Ermənistanı yaradıb özünü. Oğul, bu əvvəl-axır müharibələrin hamısı sülhlə başa gəlməlidir. Bu mümkündür. Bunlar hamısı yalan üstə qurulmuş Ermənistan dövlətidir. Ermənilər deyir ki, bizim nə bilim mən ən qədimi dövlət olmuşuq. Nədir sənin dövlətin adını? Adını de. Sənin paytaxtın hara olub? Bilmir adı yoxdur onun paytaxtı. Bax, mən sadə deyirəm, Turan dövləti, yəni Türkiyə əvvəlcə nə deyirdilər əvvəlcə? Onun adı nə idi? Onun adı vardı. İstanbul'un adı Konstantinopol. Yok onu bilirəm. Bütün Türkiye'nin adı neydi evvelce? Osmanlı İmperiyası. Osmanlı İmperiyası'nın içinde yaşayıblar bunlar. İndi onlar o özlerini Osmanlı'nın içinde de çok yaxşı yaşayıblar onlar. Onlara həməşə böyük nəzarət olur, həməşə onlara kömək olur Erməniyə. Bu Ermənilər oğul, o xaricdə yaşayan Ermənilər və Daşnak Sütun Partiyası 1894-cü ildən yaranmış bir partiyanın bir punktunda yazılıb ki, At more da more olmalıdır bizim. Özde bir o kadar vatandaşı da yoktu. Almıştı Qarabağı. Orada bir getirin yerleştireyim de Ermeniler. Var idi mi Ermeni yoktu ki gelsin yerleştirin. Onlar səhv nəzəriyyə yerdir və düşmən yer. Onu düşmənin çəliyi de yaradan oğul Ruslardır. Bizi de qızışdırır onlar da. Dalaşdırır sonra barışdırır aralıyır. Və sən 1905-ci Cəfər Cabarlı 1905-ci ildə sən oxumusan mı? Tabii. Allah verdi başı. İmam verdi. Aha konuştular baba. Kimdi bunu ilan? Rus. Ay kardeş onu da düşünmen Rus'tu mühimki de. Aha ün yıkılmaz. Ama bizim hükümet Rusya ile strateji emektaşlıktan danışır. Ay oğul düzün. Ay oğul kulak ası. Evvela bilirsen insanlık bilir. Bizim prezidentimiz düzün. Bak benim 4 milyondan çok Azerbaycanlım Rusya'da yaşayır. Onu bilirsen bilmişsen. 4 milyon. Bu bir. Həm də qonşumuzdur. Qonşu ilə düşmən olar mı? Bax, erməni qələt edir. Mən sən buradan köçəsi deyiləm, erməni sən də oradan köçəsi. O mənlə düşmən ola bilərmi o? Səndən çox olmuş dəfə. Səndən canını alacaq. O anla barına pul alıb yalanla. Rusa arxalanıb da bizə yenməzsən. Yer gəldə bizim də arxamızlar Türk. Oğul, bu axırı birləşməlidir. Yəni, kommunikasiya yaranmalıdır, çoxlu pul qazanılmalıdır, orada inkişaf eləsin, burada özləri bilsin Ermənistan. Bu hazır dedi, 6 dövlət. İran, Azərbaycan, Türkiyə, Ermənistan, Rusiya, bir də Gürcüstan. Bu dövlətlər 6-sı da birgə kommunikasiya yaradıb, birgə nələr yaratmalıdırlar, əlaqələr yaratmalıdırlar. Çoxlu ticaret eləməlidir, pullansınlar, yaşasınlar, dolansınlar. Bu düzgün işdir. O da Erdoğan'ın işidir.
Bu düzgün işdir. Qonşuluq dövlətlərlə mehriban qonşuluq şəraitində yaşamaq hər bir dövlət üçün fayda verir. Ancaq bu günlərdə yəqin məlumatınız var, bu Erməni terror təşkilatı ASAL'a bir bəyanat yayıb ki, Türkiyə ilə Ermənistanın diyaloğuna imkan verməyəcək Azərbaycanda və Türkiyədə terror törədəcək. Yəni bu halda bu terror təşkilatı ortağını qata bilərmi? Oğul, nəyə görə qoymur danışmağa getməyə? Türkiyə Azərbaycana qarşı olduğunu bildirir ASAL'a. Desin də təşkilat. Deməklə deyil, mən də çox şey deyirəm. Deməklə deyil, oğul. Dövlət dövlətdir, dövlətdən dövlətçilik eləməzlər bir təşkilat. Bir yerdə partadar, iki yerdə axırda hamısını tapacaqlar və qıracaqlar. Eləsi nə eləyəcək? Özümüzdə onun poçvası olmasa eləməzlər. Yəni özümüzün içimizdən o təxribatı eləməzlər olmasa? Bəli, bəli. Olmasa elənməzdir. Rəşid müəllim, son olaraq bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Yəqin ki, məlumatınız var bu imtahanlarla bağlı. Orta məktəbi bitirən uşaqlar mart ayında imtahan verəcəklər. Bu mart ayında imtahanın keçirilməsi nə dərəcədə doğrudur? Onu mən eşitdim. Mən imtahan komissiyasının sədrinə, çox gözəl xanımımız, sizdən təvəqqə eləyirəm. Siz Qalıçqa üçün mü keçirsiniz bu imtihanı? Mart ayı, aprel, may, iyun ayının 14-də qutarır dərslər. Hələ imtihan iyun ayının axırına qədər gedir orta məktəbdə. Bu 4 ayın dərsləri keçilməcək, özə deyirsiniz oradan sual çalmayacaq. Bu nə cümlədir? Sən deməli bir biologiyadan 2-3 bəhsi, fizikadan 2-3 bəhsi, matematikadan 2-3 bəhsi. Bu bilmək, bəlkə bu gələcəkdə matematik olacaq, o 2-3 bəhsi heç bilməyəcək. Ayıbdır, belə şeylər eləməyib. Bir dənə heç olmasa ili, vaxtı düzgün olsun. İyunun 14-dən bəri imtihan keçirilməsini mən düzgün hesab eləmirəm. Bu dövlətimizə, dövlətçiliyimizə ziyandır. Savadsızlığa aparır bu. Kim eləyirsə düzgün eləmir bunu. Nə üçün eləyirsiniz bunu? Nə səbəbə? Səbəbini deyin. Nə argumentiniz var bunu? Mart ayına keçirirsiniz. Biz onu deyir, o oradan sual çalmayacaq. Elə şey olar abi. Belə şey olur. Bu qəti qəbul olunmaz şeydir. Xanım, xahiş edirəm, əgər əmr verirsinizsə də, çox təvəqqə edirəm, əmrinizi geri götürün. Və iyun ayının 14-dən əvvəl imtihan olmamalıdır, bu bitdi. Ona qədər dərs keçilir. Onlayn onsuz da uşaqlarımızı zəif elədi. Hətta deyirlər ki, onsuz da mart ayına qədər uşaqlar öydə oxuyurlar. Öydə oxuyur nədir, bu nə söhbətdəsə? Məktəblər onda bağlıydı, hə? Təhsil naziri nəyə baxın bən? Təhsil nazirinə xahiş edirəm, təvəqqə edirəm belə şeylərə siz cavab verməlisiniz, reaksiya verməlisiniz. Təhsil naziri, çox xahiş edirəm, təvəqqə edirəm. İyun ayının 14-dən əvvəl imtihan ola bilməz. Mart ayı nədir sizlə? Nə edirsiniz? Və 4 ay dərs keçməz, o 4 ayın dərsini keçməyəcəksiniz bu şagirdlərə. Belə şeylər olmaz axı. Mən xahiş edirəm təhsil nazirinə, təvəqqə edirəm və yalvarıram, xalqımızı savadsız qoymayın. Xahiş edirəm Məleykə xanım, təvəqqə edirəm sizdən, xalqımızı savadsız qoymayın. Orada sual çalmayacağım nədir? Orada bəlkə elektrik bəhsi keçəcək. Onun biri gəlib orada oxuyan uşaqlardan bir mini yüzü elektrikdən işləyəcək. Elektrik nədir bilmir, gəlib o ayıb şeydir belə şeydir. Orta məktəbdə keçilən şeylər ali məktəbdə keçilmir, onun alisi keçilir. Ali məktəb ona görə ali məktəbdir. Orta məktəb əlifbasıdır, onu öyrənirsən, ilkinidir. Sən onu, o ilkin mənasını bilməndən sonra gedir, o mükəmməl mənanı heç vaxt bilənməzsən. Təvəqqə edirəm, sizdən xahiş edirəm, bu xalqımız üçün çox pis haldır. İndiyə qədər çox yaxşı gəlibsiniz. Məleykə xanım, belə şey ola bilməz ha. Bunu əmrinizsiz mi vermişsiniz?
Yoksa təhsil naziri mi verim? Təhsil naziri de nahaq razı olub buna. Bu kabul olunmaz şeydir. Falan yerde ben salmayacağım nedir? Bütün onun hamısının 3 ay yarım dersi, bir semestr demek. Siz ne danışırsınız? Bu kadar şey dersi geçilmesin. Ayıptır. Bunu bilerekten mi eliyle eleştirmeliyiz? Onlardan soruş. Tesadüfen. Bu değil mi? Bunlar ülkede bu kalıçkada da gelsin. Ben başa düşmüyorum nedir bu? Savaşsızlığı aparır ülkenin. Böyle şey olabilmez. Ben bunun tamamıyla aleyhineyim. Ne olur olsun aleyhineyim. Ders keçilmelidir. Müəllim dersini keçmelidir. Ben tevakkül edirəm. Təhsil naziri. Buna dikkatinizi yetirin. Siz icazə vermeyin böyle şeylere. Ondan sonra Mələkə xanım imtihan komissiyasının siz sədri sizsiniz. Siz bakırsınız bu işlere. Bunları ləğv edin. Bence yayda kefe gitmek istiyorsunuz, ona göre bunu eləyirsiniz özünüz için. Mart, April ayında keçir de kurtar da git kefele haralarda. Böyle şeyler olabilmez. Bunu ben kabul edemirəm. Neye? Argument deyin ben size deyirəm. Argumentin deyin, elə bir bence felaket var, nəsə bizim için önemli bir şeydir. Onda ben size razı olarım. Biri deyir ki, öyle keçilen dersler var, repetitorlar deyir, Mart'ta kurtarır, ayıp şeydi. Böyle. Sen repetitor ne dersin? Ben mektepler niye dikilim? Bir bile müəllim niye işleyir? Özde ne? Mart, April, May. Bir de iyunun 14'üne kadar. Ama imtihan da iyunun akırına kadar. 4 ay bu adamlar okumayacak. Açır. Reşmelim, elə söhbətimizin əvvəlində dediniz ki, bir savadlı cəmiyyət qura bilməmişik, normal cəmiyyət. Bu təhsilin aşağı olmağının mı nəticəsidir sizin? Əlbəttə ki, olur. Olur, inanmırsan sən. Bu insanlar bilmirlər. Bax, tarix fakültəsinə Sovet dövrü gedərdi kimlər oğul? Bunlar hamısı tarixi qutarıb da icra başçı gedir, rakom katibi o vaxtı. Ona görə, tarixi bilmək üçün sen Arap dilini bilmelisin, Fars dilini bilmelisin, İngiliz dilini bilmelisin, el yazmaların üstüne gidip oturup onun hamısını analizini tez edemelisin. Bunlar onu hiçbirini de bilmirdiler, hiç ne de bilmirdiler. Hiçbir tarihe melli başta bilmirler. Ay oğul, ben size inanın, biz çok ağır vəziyyətdəyik, açık deyirəm. Biz normal cəmiyyət quranmadıq. Normal hökumət oturuşmuş hökumət yaradanmırıq. Bilirsən, hərəsi içimizdə çoxlu başqa ölkələrə işləyən insanlar var. Bir qrupu uzun müddət Rusiyada olduğuna görə Rusiya işləyir. Rusun 342 dənə məktəbi var burada. Sən zarafat edirsən ha? Oğul, bir qrupu İrana işləyir. Bir qrupu nə bilim Turana işləyir, hara işləyir oğul. Bu ölkədə nə başa düşsən ətərdi. Çox çətindir baş çıxartmaq. Ona göre de görüne terdi. Vaktinden evvel yani Mart'ta keçirək. Niye Mart'ta? Argument nedir? 4 ay ders keçilmesin. 4 ayda her fenden 1-2-3 bəhs şey keçirir. Bu adam demeli o 2-3 bəhsdən hiç haber olmayacak dünyada. Orta məktəb orta bilik səviyyəsi verir. Ümumi bir səviyyən olur. Her sahədən bir səviyyən olur. Bilik olur. Mən bunu kabul edə bilmərəm. Bu bizim xalqımızın savadsızlığına aparır bu xalqı. Çox xahiş edirəm, təvəkkül edirəm və yalvarıram sizə. Təhsil naziri, siz razılaşmayın. Xahiş edirəm, Mələkə xanım, əmir verirsinizsə siz ləğv edin bu əmri. Belə şeylər ola bilməz. Təhsil biraz yeni normallaşır. Bunlar da təhsili ortadan qırırlar, yarım çıx. Bu ayıbdır bu. Çok sağ olun Reşim Əlim, teşekkür ederim değerli müsahibesinde. Sağ olun, teşekkür ederim.